اَعُوذُ بِاللّٰهِ مِنَ الشَّيْطَانِ الرَّج۪يمِ Ey iman getirenler! Öldürülenlere göre kisa salmak size vacip edildi. Azad kese göre azad olandan, köleye göre köleden, Qadına görə qadından qisas alın. Əgər qatil ölənin varisləri tərəfindən qan bahası müqabilində bir şeylə əhf edilsə, onda insafla davranmalı və qan bahası ona müvafiq qaydada ödənilməlidir. Bu Rəbbiniz tərəfindən bir yüngülləşdirmə və mərhəmətdir. Bundan sonra kim həddi aşsa onun üçün ağrılı acılı bir əzab vardır. Müşrikləri harada yaxalasanız öldürün. Və sizi çıxartdıqları yerdən siz də onları çıxardın. Fitnə qətildən daha pisdir. Onlar sizə qarşı Məsküdül Haramın yanında vuruşmayınca siz də onlara qarşı orada vuruşmayın. Əgər sizinlə vuruşsalar siz də onları öldürün. Kafirlərin cəzası belədir. Səndən haram ayında vuruşmaq barəsində soruşurlar. De ki bu ayda vuruşmaq böyük günahdır. Lakin insanları Allah yolundan saxtdırmaq, onu inkar etmək, müsəlmanları məsküdül harama buraxmamaq və onun sakinlərini oradan çıxartmaq Allah yanında daha böyük günahdır. Fitnə isə qətildən də böyük günahdır. Kafirler bacarsalar sizi dininizdən döndərənə qədər sizinlə vuruşmaqdan əl çəkməyəcəklər. Sizlərdən hər kim dinindən dönüb kafir olaraq ölsə, onun əməlləri dünyada və axirətdə buça çıxar. Onlar od sakinləridilər və orada əbədi qalacaqlar. Onlar özləri küfr etdikləri kimi sizin də küfr edib onlarla eyni olmanızı istəyirlər. Onlar Allah yolunda hicrət etməyincə onlardan özünüzə dost tutmayın. Əgər üz çevirsələr, onları harada görsəsəz tutub öldürün. Onlardan nə bir dost, nə də bir köməkçi tutmayın. Ancak sizinle aralarında müqavilə olan bir cemaata koşulanlar ya da sizinle veya öz cemaatiyle vuruşacaklarından köksleri sıxıldığı için sizin yanınıza gelen kimseler istisnadır. Eğer Allah isteseydi, onları size karşı kaldırardı ve onlar da sizinle vuruşardılar. Eğer onlar sizden aralanıp geri çekilseler, sizinle vuruşmasalar, ə sizə sül təklif etsələr Allah sizə onlara qarşı vuruşmanıza yol verməz. Siz bir başqalarına da rast gələcəksiniz ki, onlar həm sizdən, həm də öz cemaatından arxayin olmaq istəyirlər. Onlar hər dəfə fitnəyə qaytarıldıqda gözü yumlu ona qoşulurlar. Əgər onlar sizdən aralanıb geri çəkilməsələr Sizə sülh təklif etməsələr və sizdən əl çəkməsələr onlara harda rast gəlsəniz tutub öldürün. Biz onlara qarşı sizə açıq aydın dəlil verdik. Xəta istisna olmaqla heç bir möminə başqa bir möminə öldürmək yaraşmaz. Hər kəs səhvən bir möminə öldürərsə Bir mömin kölə azad etməli və ölənin ailəsinə qan bahası verməlidir. Onların sədaqə verməsi isə istisnadır. Əgər o ölən kimsə mömin olduğu halda sizə düşmən olan bir cemaatdandırsa, onda qatil mömin bir kölə azad etməlidir. Əgər o ölən kimsə mömin olduğu halda sizə düşmən olan bir cemaatdandırsa, onda qatil mömin bir kölə azad etməlidir. Əgər o sizinlə aralarında müqavilə olan bir cemaatdandırsa, onda qatil onun ailəsinə qan bahası verməli və mömin bir kölə azad etməlidir. Bunları etməyə imkan tapa bilməyən kəs Allah tərəfindən tövbəsinin qəbul olması üçün 2 ay ardıcıl oruç tutmalıdır. Allah biləndir, müdirikdir. Hər kəs qəsdən bir möminə öldürərsə onun cəzası içərisində əbədi qalacağı cəhənnəmdir. Allah ona qəzəblənər. Onu lənətləyər və onun üçün böyük bir əzab hazırlayır. Ey iman gətirənlər! Allah yolunda döyüşə çıxdığınız zaman kiminlə vuruşacağınızı yəqin edin və sizə salam verən şəxsə dünya həyatının fani mənfəətinə can ataraq sən mömin deyilsən deməyin. Allah yanımda çox qənimətlər vardır. Əvvəllər siz də belə idiniz. Allah sizə mərhəmmət göstərdi. Odur ki, kiminlə vuruşacağınızı yəqin edin. Şübhəsiz ki, Allah nə etdiklərinizdən xəbərdardır. Buna görə də İsrail oğullarına yazıb buyurduq ki, Kim bir adamı öldürməyən və ya yer üzündə fəsad törətməyən bir şəxsi öldürərsə, sanki bütün insanları öldürmüşdür. Kim də onu ölümdən xilas edərsə, sanki bütün insanları xilas etmiş hesab olunur. Elçilərimiz onlara aydın dəlillər gətirdilər. Onların çoxu isə bundan sonra da Yer üzündə həddi aşdılar. Allaha və onun elçisinə qarşı müharibə edənlərin və yer üzündə fitnə fəsat törətməyə səy göstərənlərin cəzası ancaq öldürülmək və ya çarmıxa çəkilmək, ya əl və ayaqlarını çarpazvari kəsmək və yaxud da yaşadıkları yerdən sürgün edilməkdir. Bu onlar üçün dünyada bir rüsvayçılıqdır. Axirətdə isə onları böyük bir əzab gözləyir. "De ki, gəlin Rəbbimizin sizə nələri haram etdiyini oxuyum. Ona heç nəyi şərik qoşmayın. Validənlərə yaxşılıq edin." və yoxsulluq ucbatından uşaqlarınızı öldürməyin. Sizin də onların da ruzusunu biz verdik. Murdar əməllərin aşkarına da gizlisinə də yaxınlaşmayın. Allahın öldürülməsini haram buyurduğu şəxsi haqsız yerə öldürməyin. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə anlayasınız aradan qalxana qədər və din tamamilə yalnız Allah'a həsr edilənədək onlarla vuruşun əgər şirklə son qoysalar bilsinlər ki Allah onların etdiklərini görür əgər döyüşdə onları yaxalasan onları cəzalandırmaqla arxalarında olan kimsələri də dağıt ki bəlkə ibrət alsınlar. Haram aylar bitdikdə müşriklərə harada rast gəlsəniz, onları öldürün, əsir tutun, mühasiriyə alın və onlara hər yerdə pusqu qurun. Əgər tövbə etsələr, namaz qılıb zəkat versələr, onları sərbəst buraxın. Çünki Allah bağışlayandır. Rəhimlidir. Əgər kafir başçılar əhd bağladıqdan sonra andlarını pozub dininizə böhdən atsalar, onlarla vuruşun. Çünki onlar anda əhəmiyyət verməzlər, bəlkə küfrdən əl çəkələr. Allahım öldürülməsini haram buyurduğu şəxsi haqsız yerə öldürməyin. Kim haqsız yerə öldürülmüşsə, artıq onun varisinə ixtiyar vermişik. Lakin o da qisas aldıqda həddi aşmamalıdır. Çünki ona artıq kömək olunmuşdur. Yenə yola düzəldilər. Nəhayət bir oğlan uşağı ilə rastlaşdıqda Xızır onu öldürdü. Musa dedi: Heç kəsi öldürməyən, günahsız bir cana mı qəsd etdin? Doğrusu, çox pis bir iş tutdun. Oğlan uşağına gəldikdə onun ata-anası mömin idilər. Biz uşağın böyüyəndə onları azğınlığa və küfrə sürükləməsindən qorxduq. Onlar Allahla yanaşı başqa məbuda yalvarmaz. Allahım haram etdiyi cana haksız yerə qıymas və zina etməzlər. Bunu edən kimsə cəzalandırılar. Sən səbrli ol. Həqiqətən də Allahım vədi haqqdır. Qoy axirətə yəqinliklə inanmayanlar səni dindən dönməyə sövq etməsinlər. O kəfirlər sizi Məscidül Həramə buraxmayan və qurbanlıq heyvanlarını qurbanğağa gedib çatmağa qoymayan kimsələrdir. Əgər Məkkədə tanımadığınız mömin kişiləri və mömin qadınları bilmədən tapdalayıb əzmək və onların ucbatından günaha batmaq təhlükəsi ilə qarşılaşmasaydınız, Allah ora zorla girməyinizə izin verərdi. Lakin Allah istədiyini öz mərhəmətinə qovuşdursun deyə buna izin vermədi. Əgər onlar bir-birindən seçilsəydilər, biz onlardan kafir olanlara ağrılı acılı bir əzab verərdik.